Gələcəkdə ölümə səbəb olan beş xəstəlikdən biri müəyyənləşib. Bigaz Lentazastan xəbər verir ki, doktor Bülent Tokgöz lazımi tədbirlər görülməsə 2040-cı ildə ölümə səbəb olan beş xəstəlikdən birinin xroniki böyrək çatışmazlığı olacağını söyləyib. Həkim göstərişi olmadan dərman istifadə etməyin. Həddən artıq duz yeməyin. Organizminizi susuz qoymayın, siqaret çəkməyin, həyecanlandığınız vaxt özünüzü ələ almağı bacarın. Dünyada xroniki böyrək xəstəliklərinin yükü get-gedə artır. Əgər qabaqlayıcı tədbirlər görünməsə, 2040-cı ildə ölümə aparan 5 xəstəlikdən biri də bu olacaq. Bundan əlavə həkim, tokgöz, xroniki böyrək xəstəliklərinin müalicəsinin olduqca baha olduğunu da dilə gətirib hazırda dünyada bu xəstəlikdən 700 milyon insan əziyyət çəkir. Hər il 2,5 milyon insan bu səbəbdən dünyasını dəyişir.